Ölkədə və dünyada baş verən ən son xəbərlər xəbər portalı xəbər kanalınızda. Zəhmət olmasa kanala abunə olun və videonu bəyənin. 2017-ci ildən bəri məktəbli formalarının qiymətində heç bir dəyişiklik yoxdur. Sfera az xəbər verir ki, bunu açıqlamasında Bakı Tikiş Evinin Satış Şöbəsinin müdiri Ehtibar Əzimov deyib. O bildirib ki, 2010-cu ildən məktəbli formaları hazırlanır və tikiş üçün materiallar Türkiyədən alınır. Yeni formalar hələ təsdiq olunmayıb. Ötən il istifadə olunan formalar satışa çıxarılıb. Tələbata uyğun olaraq kifayət qədər məktəbli forması hazırlanıb. 1-6-cı siniflər üçün 26-44 ölçüdə forma 40 manat, 7-11-ci siniflər üçün 32-54 ölçülü formalar isə 46 manatdır. 26-42 ölçülü tək şalvarlar 15 manat, 44-56 ölçüdə olanlar isə 18 manatdır. Eyni ilə tək yubkaların da qiyməti müvafiq olaraq 15 və 18 manatdır.